Salam dostlar, ay uşaqlar deyib yenə sizin görüşünüzə gəlmişik. İnanıram ki, elə bugünümüz də çox maraqlı olacaq. Heç bilirsiniz yolumuz haradır? Onda ekranlara biraz yaxın əyləşin. Birazdan biləcəksiniz. Ay uşaqlar efirdədir. Uşaqlar, Azərbaycan torpağı möcüzələrlə doludur. Bu möcüzələrdən biri də Yanardağdır. Yanardağ Bakının Məhəmmədi kəndində yerləşir. Biz də Məhəmmədi kəndinə gəldik ki, sizi Yanardağla tanış eləyək. Buranın tarixi çox qədimdir. Bilirsiniz, uşaqlar, Yanardağın tarixi, hətta tarixçilərimiz də bunu qeyd ediblər ki, hətta bizim eradan əvvələ gedib çıxır. Deyirəm, gəlin bu pilləkəllərlə qalxaq, görək bu zirvədən o yana dağlar yanır, yoxsa yox. Buradan Yanardağ yazılan təpə görünür. Bilmək olmaz, bəlkə elə bu ağ daşlar da yanır. Gəlin bir yoxlayaq. Yox, yanmır. Gəlin, Yanardağı axtaraq. Oo, budur dostlar, bu da Yanardağ. Baxın uşaqlar. Dağ doğrudan da yanır ki, siz heç belə şey görmüsünüz? Ay aman, necə istidir, elə bir təndirdir, qayalardan ot püskürür. Yanardağ Bakı şəhəri yaxınlığında yerləşir. Təbii qazın çıxması nəticəsində alovlanır. Bu, tarixi bilinməyən təbiət hadisəsidir. Bu dağın yanması yerin dərinliklərindəki təbii qazın alışıb yanması nəticəsində əmələ gəlir. Uşaqlar, bəzən Yanardağda alovun hündürlüyü 10-15 metrə çatır. Yanardağın əks istiqamətində isə yanan 3 təpə olub. İndi isə həmin təpələr sönüb. Dostlar, Yanardağın ərazisi dövlət tarixi mədəniyyət və təbiət qoruğu elan edilib. Uşaqlar, bilirsiniz, belə möcüzələrdən biri də Astaradadır. Amma orada dağ yox, bulağın suyu yanır. Ona görə də adını Yanar bulaq qoyublar. Yəqin ki, oranı da görmək maraqlıdır. Onda ardımca. Astaraya yola düşürük. Yəqin ki, oradakı dostlarımız bizi Yanar bulaqla tanış eləyəcəklər. Azərbaycanın hər bir qarşı möcüzələrlə doludur. Elə bu möcüzələrdən biri də Astarada yerləşən Yanarbulaqdır. Buna görə də biz bura gəldik və inanıram ki, bizim dostlarımız da bu haqda mənə daha ətraflı, geniş məlumat verəcəklər. Odur ki, biz Astaradayıq. Dostlar, mən buradayam. Salam uşaqlar, salam. Necəsiz? Yaxşı. Çoxdan gəlmisiniz? Ay vay, deyəsən mən gecikmişəm, hə? Rəhim bəy, biz çox şadıq ki, artıq sizdən Ay Uşaqlar verilişindən bizi çəkməyə gəlmişik. Çox sağ ol qardaş. İstəyirik ki, bizi də çəkib, digər uşaqlar da bizə baxsın ki, bizim də burada çox gözəl gəzməli yerlər var. Ay, nə yaxşı, əlbəttə. Bax, deyin görüm, heç bilirsiniz, mən bugün nəyə görə buradayam? Gəlişimin səbəbi nədir, bilirsiniz? Onda, sən əvvəlcə bir suya əli bıraq. Keç. Uşaqlar, sizcə bu su yanır yoxsa yox? Niyə yox? Axı eşitmişəm ki, Astarada bütün sular yanır. Eşitmirəm, bir danışır. Ancaq yanar bulaqda? Bu haqda, ha? Yanar bulağın başqa heç bir su yanmır? Siz ümumiyyətlə, necə olur ki bu yanır? Çünki suyun tərkibində kükürt var. Çünki onun içində qazlarla dolu spirt var, həm də yerin altından gəlir, onun üçün yanır. Çünki onun içində karbohidrat və kükürt var. Karbohidrat və kükürt olur. Onun içində karbohidrat və kükürt olur ki, o yana bilir. Suyun yanması, suyun gözəl dadı, gözəl iyi, adama xoş gəlir. Onda deyin görün, məni ora apara bilərsiniz.
Ay, nə yaxşı. Bax, onda gedək bizlə bərabər. Uşaqlar, inanıram ki, bu sizin üçün də maraqlı olacaq. Çünki Astrada yanar bulağın suyunun dadına baxmaq, onu öz gözlərimizlə yanan görmək çox əladır. Beləliklə, biz hara gedirik? Belli əziz dostlar, bizim yolumuz Astaranın Ərçivan kəndinə və haradır? Yanar bulağa. İrəli, getdik uşaqlar. Yolu saxlamaq Yol varsa ümid də var, darılsan gedəcəksən, aparacaq yol səni, harasa gedəcəksən. Hə dostlar, gəlib çatdıq Yanar bulağa. Uşaqlar, gəlin görün, biz artıq, deməli, görürsünüz yazılıb, Yanar bulaqdayıq. Deməli, əziz dostlar, bizə baxan balaca dostlarımız, biz Astaranın hansı kəndindəyik? Ərçivan kəndində. Ərçivan kəndindəyik və Yanar bulaq məhz bu kənddə yerləşir. Və bilirsiniz, mənə çox maraqlıdır. Görəsən, həqiqətən bu bulaq yanır, yoxsa yox uşaqlar? Yoxlamışsınız? Bəli. Necə yoxladınız onu? Yandı. Kibritlə yoxladıq və yandı. Kibritlə yox, necə? Kibriti vurduq ona, o da yandı. Yandı. Mən fikirləşirəm ki, mənə elə gəlir ki, daha doğrusu bu əfsanədir. Yəni o vaxt yanıb, amma indi yanmaz. Xeyr, İndi yanır. Mənim yanır. Artıq deyintidir. Sizin qulağınıza gələ bilər, amma əslində bu bulaq yanır. Əslində bu bulaq yanır. Əziz dostlar, əgər həqiqətən də bilmək istəyirsinizsə bu bulaq yanır yoxsa yox, onda irəliləyən dəqiqələrdə bunun şahidi olacaqsınız. Odur ki, bizdən ayrılmayın. Ay uşaqlar, Yanar bulaqdadır. Getdik dostlar. Suyun necə yandığını görməyə hazırsınız? Görəsən su necə yanır? Heç su da yanar. Darıxmayın dostlar, indi hamımız bu möcüzənin şahidi olacağıq. Hə, bu da Yanar bulaq. Baxın, suyu necə tərtəmizdir, necə şəffafdır, amma yanmır. Mən isə elə bilirdim ki, Yanar bulaq da yanar dağ kimi alov püskürür. Uşaqlar, nə qədər ki bulaq yanmır, deyirəm bəlkə əvvəlcə suyun dadına baxaq. İçin uşaqlar, için. Bu suyun çox faydası var. Görürsünüz necə sərin sudur? Hə uşaqlar, su içdik. Yuyunduk, sərinləndik. İndi əsas məsələ nəyin vaxtıdır? Su yandırmağın vaxtıdır. Əziz dostlarımız, bax bizə baxan balacalar, su yandırmaq üçünsə, məncə sehirli sözləri demək lazımdır, düzdür? Bəli. Beləliklə, sehirli sözləri bərabər deyəcəyik. Yan qulağım, yan! Yan bulağım yan. Tez ol alovlan! Tez ol alovlan. Qoy yansın bulaq, Qoy yansın bulaq. su olsun ocaq! Olsun ocaq. Yox, yanmadı uşaqlar. Bax, bu sözlər yarımadı, yəni bulağımız yanmadı. Gəlin o kimyagərlərin dediyi sözü deyək. Filfilo, filfilo. Filfilo, filfilo. Filfilo, filfilo. Yox uşaqlar, görürsünüz, yenə bulaq yanmadı. Deməli, hiləgər kimyagərlər həmişə bizim avam xalqı aldadıb. Çünki elə sehirli sözlərlə heç vaxt bulaq yanmaz. Gəlin həqiqətən yoxlayaq, kibritlə yoxlayaq. Görək bulaq yanacaq, yoxsa yox. Gördüyünüz kimi əziz dostlar, bax bizim bu bulaq, Yanar bulaq həqiqətən yandı. Çünki bu təbiətin möcüzəsidir və belə möcüzələr yalnız Azərbaycandadır.
Əziz dostlarımız, indi isə bax mən çox istəyərdim ki, bu suyun tərkibini öyrənək. Suyun tərkibini öyrənmək üçünsə biz bu sudan götürürük və gedirik Əsədullah əminin yanına. Çünki o bu haqda bizə daha çox məlumat verə bilər. Düzdür uşaqlar? Bəli. Onda mənə kömək eləyin. Gedək. Bax, bu bizim yanar bulaqdan olan suyumuz və suallarınızı da elə Əsədullah müəllimə verərsiniz. Çünki o bu haqda çox bilir. Getdik dostlar. Gəlin uşaqlar, deyərsən Əsədullah müəllim burada elə bizi gözləyir. Salam Əsədullah müəllim. Oy, gəlin görüşək. Necəsiz? Çox sağ olun. Bax, bu bizim dostlarımızdır. Nəinki bax bu dostlar, hətta bizə baxan dostlar da bax bu su haqqında çox maraqlı məlumatlar əldə eləmək istəyirik və dedilər ki, Əsədullah müəllim bizə bu haqda geniş məlumat verəcək. Ay Əsədullah əmi, bax bizim bu balaca dostların sizə çoxlu bu yanar bulaq haqqında sualları var. Çox gözəl. İstəyərdim ki, elə onlar qoy öz suallarını versinlər və bu haqda özləri də elə sizdən məlumat alsınlar. Olar? Olar. Uşaqlar, onda keçək, əyləşək, hamımız rahat və suallarınızı buyurun Əsədullah müəllimə verə bilərsiniz. Keçin, əyləşin. Vaxt itirmədən keçək elə suallarımıza görə kimin sualı var? Hamısını gəl növbəylə, buyur. Bu suyun insanlara xeyri nədir? Bu suyun insanlara xeyri çoxdur qızım. Burada bu suyun tərkibində kükürt var. Bu da deyilənlərə görə məddə bağırsağa çox xeyri var. Xeyirli sudur. Hamı bundan istifadə edir. Demək olar ki, nəinki bizim rayonumuz, başqa rayonlardan gəlib buradan su aparırlar. Çox şəfa verici bir sudur. Bunu bizə həkimlər danışıblar. Onlar bunun tərkibini öyrəniblər, deyiblər ki, gözəl sudur, içməli sudur. Bu su neçənci ildə qazılıb? Deməli, yaranma tarixi haqqında mən sizə məlumat vereyim. Deməli, 74-cü ildə bizim geoloqlar tərəfindən bu qazılıb. Bunun dərinliyi, uşaqlar, 80 metrdir. Su 80 metr dərinliyindən çıxır. Çox gözəl sudur. Bunun həm tərkibi, həm bunun insanlara şəfa verici bir sudur, insanlar üçün. Hamı bundan istifadə edir. 74-cü ildə qazılır. Yaxşı Zeynəb, Əsədullah müəllim, Zeynəbin də sualı var. Buyur Zeynəb. Bu suyu ilk dəfə yanmasını kim kəşf eləyib? Maraqlı sual. Bu çox maraqlı bir sualdır. Bizim kənddə, bu Qabaq kəndində, indi qəsəbədir. Burada bir kişi vardı, o gəlib burada dayanıb, uzaqdan suya baxıb, görüb ki, suyun üstündə bir alov kimi çıxır da, alov. Necə ocaq yanmaz, alov çıxmaz, belə bir şey. Gəlib yaxınlaşıb. Yaxınlaşıb bir qədər fikrə gedəndən sonra əlini atıb kibritə, yandırıb, görüb ki, su yanır. Bundan belə bütün bu kəndə səs-səda yayıldı. Hamısı gəldilər bunun tamaşasına. Çox qəribə idi, su yanır. Qəribə də yox idi belə bir şey. Hamı gəldi bunun tamaşasına. Bundan belə bu su yanırdı. İspiklə vurursan, kibrit vuran kimi yanır. Növbəti sual, görək dostumuzun nə sualı var? Bu suyun mənbəyi hardadır? Bu da bir gözəl sualdır. Deməli, bunu qazanlar, bu geoloqlar, onlar bizə bildirdilər ki, o vaxt. Dedilər ki, bunun altında böyük bir çay axır. Bu çay dənizə axır. Hətta onlar bizə məlumat üçün bildirdilər ki, dedilər ki, burada böyük maşınlar dayanmasın. Ola bilər, çökə bilər. Çöküntü ola bilər. Bu точно mənim yadımdadır bu. Onlar bizə bunu deyirdilər. İndi onların müəyyən etdiklərinə görə çay axır da, çay da dənizə axır. Suyu içdikdə nə üçün ondan iyi gəlir? Deməli, mən sizə deyim də, oğlum, bu su çox dərin, 80 metr dərinliyindən çıxır da, 80 metr dərindir bunun dərinliyi. Burada yaşayış olmuyor.
yaşayış dağlarda olub. Bura hamısı su olub. Təxminən 19-cu əsrin əvvəllərinə qədər bura su olub, burada yaşayış evlər oldu. Deməli, bu suyun tərkibi ona görə iyi verir ki, burada sel olub, sel. Sel bilirsiniz də dəyədirlər. Sel sular olub burada. Sonradan bu yavaş-yavaş çəkilib, insanlar o dağ tərəfdən düşüblər, burada məskən salıblar, ev tikiblər. Ola bilər, tərkibi onunla bağlı ola bilər. Əsədullah bəy, baxın, kibrit vurduq, bulaq yandı. Bəli. Və bunu da bax bu suyu da ne için gətirmişik? İstəyirik bax burada elə yoxlayaq. Biz burada kibriti bax bu suya vursaq, yanar yoxsa yanmaz? Xeyr, yanmaz. Niyə yanmaz? Yox. Ona görə yanmaz ki, o mənbədən çıxır. Mənbə, ümumiyyətlə yerin tərkibində onların dediyinə görə belə yerlər çoxdur. Oradan qaz çıxır. Biz qaz deyirik də indi. Qaz çıxır oradan. Onlar suyu tərpədirlər. Yerin altında su onların tərpənişi ilə dənizə axır. Biz də gətirdik bu suyu ki, bax bu su haqqında bizə yəni dərin məlumatlar verəsiniz. Bəlkə elə burada bu su yanar yoxsa yanmaz? Yox, yanmaz, yanmaz. Yanmaz. Bu Deməli, mənbədən çıxır, orada yanar. Çıxdığı zaman yanır. bizim balaca Dürdanənin də sizə sualı var. Dürdanə buyur sualını ver. Bu suyun tərkibində kükürtdən başqa nə var? Bu suyun tərkibində kükürtdən başqa nə var? Metan qazı, kükürt, dəmir. Deməli, onda belə çıxır ki, həmin bu suyun yanmağına səbəb metan qazıdır. Bəli, metan qazı. Əsədullah müəllim, bax mən oxuduğuma görə Molla Xəlil kimyager var idi. Xalqı özünə inandırmaq üçün bax belə möcüzələri öz adına çıxardırdı. İndi belə şeylər yoxdur ki. Əlbəttə yoxdur. O vaxt onlar xalqın o avamlığından qədim istifadə edirdilər. Əlbəttə bu təbiətin möcüzəsidir. Bu insanların möcüzəsi ola bilməz. Əlbəttə. Bu təbiət möcüzəsidir. Təbiət bizə hər şey deyir. Amma biz onu gərək dərk edək, onu anlayaq. Təbiətin gözəl seyirləri var. İnsan öz əli ilə bir bulaq yarada bilərmi? Bulaq yerin altından gəlməlidir. Təbiətin qanunu. Bəzən illərlə kəşf olunmamış bulaq sonradan kəşf olunur. Bu da təbiətin möcüzəsidir. O da qismət iləndir, hansı yerdə Allah Amma talar. inanmıram ki, indi bizim belə kimyagerlərimiz olsun. Çünki artıq bizim nəsil, bizim uşaqlarımız çox ağıllı, savadlıdırlar. Və İndi elektron əsrdir. Uşaqlar maşallah hər şeyi bilirlər. Mən də bunlara arzu edirəm ki, belə kimyagerlərə, hiləgərlərə inanmasınlar. İndi yoxdur, söz yox. Amma yenə də ola bilər də. inanmıram ki, daha belə kimyagerlər yalançılar Yenə də olsun. ola bilər. Əsəblə mənim bax bir sual da verim. Bax bu suyu əlimdə tutmuşam. Mənə çox maraqlıdır. Məsələn biz əkin sahələri olur ki, onları suvarırlar da. Görəsən bu suyun əkinə bir ziyanı olar yoxsa yox? Qətiyyən o yerə töküldü, bu adi sudan fərqlənmir. Amma tamı var. Tamı var, bəli. Tamı var, bir balaca iyi var. O da ki, dedim də sizə, vaxt ikən bura su olub da, burada həyat olmuyor. Aydındır, aydındır. Əsədullah müəllim. Bəli. Siz bizə həqiqətən çox geniş məlumatlar verdiniz. Bax bunun üçün sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bizə vaxt ayırdığınız üçün təşəkkürümüzü bildiririk. Çünki bizim balaca dostlarımız da bu haqda çox dəyərli məlumatlar əldə etdilər. İnanıram ki, bu məlumatlarla siz faydalanacaqsınız. Hə, Əsədullah müəllim? Bəli, bəli. Bunlar gələcəyin xoşbəxt uşaqlarıdır. Gözəl bir ölkədə yaşayırlar. Gündən günə bizim ölkəmiz çiçəklənir, inkişaf edir. Bunlar gələcəyin gözəl insanlarıdır. Bunlar hamısı oxuyacaq. Hərəsi gedib institut, universitet qutaracaqlar. Xalqımıza fayda verəcəklər. Bilirsiniz, mən bura gətirən əsas səbəblərdən biri nə oldu? Biz Bakıda Yanardağ adlanan bir yer var. Ora getdik və dostlarımızla oranı çəkdik. Orada elə söhbət düşmüşkən dedilər ki, Astarada Ərkivan qəsəbəsində, artıq qəsəbə adına Bəli, bəli, qəsəbəli. Ərkivan qəsəbəsində Yanar Bulaq adlanan bir yer var. Və təbii ki, biz də bu möcüzəni araşdırmaq istədik. Dedilər ki, Əsədullah müəllim sizə daha ətraflı məlumat verər. Və bu bütün ətraflı məlumatlar üçün sizə təşəkkürümüzü bildiririk Əsədullah müəllim. Çox sağ olun ki, bizə vaxt ayırdınız. İndi isə əziz dostlar, biz Əsədullah müəllimdən sağollaşmalıyıq. Çünki vaxtımız yavaş-yavaş daralır.
Məsədullah müəllim, bax, bu suyu biz buradan götürdük və bu su haqqında dəyərli məlumatlar əldə elədik. İndi isə bu suyu biz sizə ötürüb, sizdən ayrılırıq. Sağ olun Məsədullah müəllim. Uşaqlar, gedə bilərik. Gəlin. Hə uşaqlar, Yanar bulaq və onun suyu haqqında ətraflı məlumat aldıq. Siz artıq həm Yanar dağ, həm də Yanar bulaq haqqında məlumat əldə elədiniz. La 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 la. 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 Dostlar, ay uşaqlar sizin kəndə də, şəhərə də mütləq gələcək. Gedək yolun dalınca. Bakı bağlamaq olmur, bakı bağlamaq olmur. La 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 la. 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 Ne yaxşı ki yol gedir, ne yaxşı ki yol. Bir də ki, bu yerləri bizimlə bərabər gördünüz. Atalar deyib ki, çox gəzən, çox bilən. Siz də gəzin ki, bilmədiklərinizi öyrənəsiz. Hə, əziz uşaqlar, bax biz bir daha əmin olduq ki, Azərbaycanın hər bir qarışı möcüzələrlə doludur. Buna görə isə təşəkkürümü bildirirəm uşaqlar ki, məni apardınız. Bizim dostlarımız da bizə baxırlar. Onlar da məlumatlı oldular və bildilər ki, heç də bu möcüzələrlə, xeyirxah məqsədlərlə istifadə eləməyiblər. Bu möcüzələrdən isə təəssüflər olsun, o vaxtı kimyagərlər, hiləgər kimyagərlər avam xalqı aldadıblar. Yəni ki, onların ciblərini soymaqla məşğul olublar. Ona görə də biz bunun qarşısını almaq üçün nə etməliyik? Oxumalıyıq. Oxumalıyıq, savadlı olmalıyıq və heç kim bizi aldatmamalıdır, düzdür? Və sonda mən sizə təşəkkürümü bildirirəm ki, bizi bu gözəl möcüzələrlə tanış elədiniz. Həm də bizə baxan dostlarımız da bu haqda məlumatlı oldular. Sonda isə mən sizinlə sağollaşmalıyam. Sağollaşmamışdan qabaq isə biz nə edəcəyik? Ay uşaqlar! Deyib sizdən ayrılıram. Hələlik dostlar! Sağ olun!